Gəl, gəl, xoş gəlmisiniz. Biz də elə sizi gözləyirdik. Deməli belə, gördüyümüz kimi burada qəşəng 4 fəsil üçün uyğun olan baseynimiz, terasımız, balkonumuz və evimiz haqqında ümumi məlumat verim ki, evimiz 3 yataq otağı, 1 studiya mətbəx və 1 salon otağından. Hər mərtəbədə isə ayrı-ayrılıqda bir sanitar qovşağından ibarətdir. Daxil olaq mənzilimizə. İndi isə daxil oluruq mənzilimizə. Xoş gəlmisiniz. Deməli, mənzilə daxil olarkən burada geniş bir studiya mətbəximiz var ki, qonaqlarımızın istifadəsi üçün lazım olan bütün və əşya avadanlıqlarla təchiz olunmuşdur. Girən kimi sol tərəfdə bizi belə bir salon otağı qarşılayır, iki divan.